Yorum atanları da. Dostlar, palyaço istəyirsinizsə yoruma palyaço yazın. Mən də palyaço çəkim. Baxın, gördünüz kimi oranı, baxın. Oranı qazıblar, qazırlar. Bir yaxdan yandırırlar, tökürlər bir yaxıb buraları. Amma sizin xəbəriniz yoxdur da hələ. Bu çoxdan olub. Baxın, qıraqları, bax. Bu ağac bu mən biz bura gələndən burada durmuşdu. Arkadaşlar, ora bir şey olmuşdu. Arkadaşlar, şimdi çağırırım. Hə? Heç nə çağırmırıq. Elə belə yaxşı video çəkək. Tipsə baxın, tipsə. Ben bunu bilmem, ben sende tuttum. Ama bir ay dışa bak, ay. Mən bir şey tapa bilmədim yəni. Mən bildim. Nə? Siləndir mən çəkmişik biz. Hə? Siləndir. Onda lan bu ne? Bu ne la? Lan! Bu ne la? Ha bir dakika su çıkır bu içine. Bir de kapatsana. Ha burada su çıkır. Nəysə, Nihat biraz yoruldu dedi. Video çəkmək istəmirsən? Yaxşı. Onda sən neçə gündür video atmırsan? Onda gör. Sağ olun dostlar, salamat qalın. Bu günlük bu qədər idi. Sağ olun. Video at